Salamu aleikum. Mən Əli Bahadır Sürdümlüoğlu Cəllab adlandıran da yaşayıram. Mən burdan ölkə başçısına müraciət edirəm. Çünki bundan ikinci, üçüncü videoları bəlkə müəyyən edirəm ki, mən elə mənim səsime səs verən yoxdur. Şəhər şəvəti Mir Məhəmməd rayonunda bağçaları pis günə qoyub, bərbad günə qoyub, xarabə qoyub rayonu. Nə şəhərin şəhər səvətidir, şəhərin icra nümayəndəsidir di yani Mir Məhəmməd şəhərinin icra nümayəndəsidir. Şəhərin xaraba qoyub. Nə şəhərin sağı var, nə solu var. Bir dənə Heydər Əliyev prospektində onda yolun qıraqları pis gündə. Nə gəzməyə bir yerimiz var, nə bir şey. Ölkə başçısı, siz 알ladır. Sizin ayırdığınız pulların hamısını bunlar yeməklə məşğuldurlar. Qol çəksinlər bu pulu büdcədən necə çıxatsınlar, necə yesinlər. Bir dənə işlənmə maraqlanmır yığıb kartları cibinə anca gəlirlər, bağçadan gəlirlər, uşaq yeməkləri, heç bir bir dənə nə, nə uşağa baxır, nə yeməyinə baxır. Naboyda bağça tikildi. Ölkə başçısı onun açılışına gələcəkdi. Elə bir apardılar, bağçanı saldılar, utandıqlarını açılışına da gəlməyə cəhd etmədilər. Gizin Nami Zenanov bulan kimi bağçanın açılışını elədi özündən. Heç kim gəlmədən fəaliyyətə verdi. Xaraba qoyub rayonumuzu. Rayonumuzu Mir Məhəmməd xaraba qoyub Şəhər şaveti Qarabağöy, Mansurla, birinci mavi Mansurla birləşib ikisinə yeni başçı gələncədir, rayonda bir şey qalmayacaq. Torpaq da satılır, qazullar satılır, turbalarımızı da satırlar. Hammasının başında bunlar iki nəfər durub xaraba qoyur Andar rayonu. Bağçamız püskündə, məktəbimiz püskündə, yolumuz püskündə, iş yerimiz yox. Hamımız gəlib Çiyələydə məhful oluruq, gedirik. Bunlar yuyub ölkəni dağıdmaqla məşğuldur. Yerin elə möhkəmlətdirib nə qədər də şikayət eləsən, heç şikayətə baxan yoxdur. Bunlar ancaq adam öldürməyi, zəxərsizləyə bilərlər, kildə zəxərsizləyə bilərlər. Bunlar yaratmaqla, ondan sonra insanlara xidmət etməklə bunların arası yoxdur. Heç kim kreslo olsun, yüngül verəndir. Elə bir onlar oturub oranı möhkəmlədib, hara müraciət eləsən elə. Oranı verməkdən sonra məni öldürmək onlara hasandır. Bir dənə adamın problemi ilə mara maraqlanmırlar. Onsuz özlərinin ciblərini doldursunlar, tayfalarının ciblərini doldursunlar. Özlərinə yol çəksinlər, öz qapılarına. Amma biz palçığın içində yaşayaq, tozun içində yaşayaq, onun əkininə. Mən bunlarla nə qədər şihat edirəm, baxan yoxdur. O deyir, nə bilirsən, elə. Hə elə deyəcəksən də sən. Çünki bu o qədər yeyəsən o pulları, elə mən də yəsəm elə deyərəm də. Qudurmuş. Allah sənin bələovu versin. Xaraba qoyubsuz rayon. Mən burdan ölkə başçısına səs verəndəm. Ölkə başçısının xəbəri yoxdur bu bulardan. Olsa siz bucür Qarabağ-a bilmərsüz rayonu. Allah eləyə bu sözlərimizin biri keçə onun əlinə, siz bilər yer üzü göstərər. O dəmir yumruqdan vurarsa siz bilərsiniz nədir. Saçaj iləni vurub daramaqla deyil, cəmaatın problemi ilə maraqlanmaq lazımdır. Cəmaatın yanında olmaq lazımdır. Allahdız siz ölkə başçısı. İşləyə bilmirsiz, çıxın qoyub başqaları gəlib işləsin. Fermində məşğulsunuz, çiyəliyəkini, buğdakini öz üçün təsərrüfat qurubsunuz, mal qoyun saxlayırsınız. Cəmaatın tutduğu işlərdə alırsınız, mənim çiyə özünüz yeyirsiniz. Xahiş eləyirəm aidiyyət orqanlardan bu rayonla ciddi maraqlansınlar. Rayonda biraz bir şey yeri qalıbsa, onu da yeni başçı gələncə bunlar satıb yeyəcəklər. Xaraba qoyublar rayona.